Thank you.
ellerine göre inşallah. Nasıl oldu? Thank you.
Thank you.
Ceyran. Ben hüzünlü sebeplerden erim. Bugünler ele alındı ki, inansın o şuna getirmişim. Beşlerden getirip gelmişim. Dedi ki sen ne kadar hürmetin bu arada. Sağ ol. Öpürem. Sağ ol. Öpürem. Bütün kapılarda öyle şaklıklar olsun. Böyle ne de diyenler. Hepsi dinleyecek, deyin, yüreğin. Ancak bir tane şeyi yattan çıkarmayak ki. Biz birbirimize patlaşka vermesin. İşlerimiz kabağa gelmez. Valla. Çok sağ ol tamamen. Karşınızda başarılı. Hayırlı yazdık diyorum. Minnettar olun. Tamam. Tamam. Tamam.
Thank you.
Sən keçən hər gecənin zövqü səfası yaxşıdır. Sən keçən hər gecənin zövqü səfası yaxşıdır. Qeybəti pünhanidən nəğmə sədası yaxşıdır. Sakit ol əzizim, başlamır şuuri nəva. Çünki şuurun hər sözü, hər bir nəvası yaxşıdır. Bəsləsə hər kəs ki, hörmət xanəndəyə, bəsləsə hər kəs ki, əgər hörmət xanəndəyə, hazır bilsin ki, onun elmi zəkası yaxşıdır. Bizim bu güzel günümüz.
Kimse var sen kendilerin,
can sağ olsun, evet. Karmançılan kardeşimiz orada iştirak edin, gelsin kardeşim. Eşit, gel, Milada kardeşim. Thank you.
Thank you.
Sevdirmişsən bütün musiqçilərə bizə. Sənin xətibə o qədər istəyir. Allah sana can sağlığı versin. Allah sana bütün arzularına çatdırsın. Mən belə baxıram ki, maşallah arzularımı elə yavaş yavaş çatdırsam özüm. Sonra belə dağılığı götürürsəm ortaya. Arzularımı dağı çəkdirsin. Çox sürətlə. Çox sürətlə. Çox sürətlə. Çox sürətlə. Etiraf şükür o şəqayətlə biləcəkdir. Öfürün səni, bağrımıza baxın. Hoş geldin. Hiç çok neyin gibi yok. Etiraf. Böyle de hep daha sağlıklı. Sana da bağlı bir lira Mustafa diye. Evet. Böyle yanında ben. Böyle olur. Sağ olun. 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 Allah sizə o ağ saçlarınızın başınız üstündən, ailənizin üstündən, bizim üstümüzdən əsir edən üstündən var olasınız. Azərbaycanın bu böyük sənətkarı, dahi sənətkarı, profesör, akademik, böyük tarifi, canlı tarifləyiniz üçün şeyini hatırlayın. Belki edelim, var olasınız. Axşamız xeyir olsun, hörmətli musiqiçilərimiz, dəyərli musiqiçilərimiz, dəyərli qardaşlarımız. Hər vaxtınız xeyir olsun. Hamımız bildiyimiz kimi bu gözəl günümüzə cəm olmağımızın səbəbkarı bizim gənc nağaraçı olan ifasımız, nağara ifasımız, ehtiram qardaşımızdır. Gəlin ehtiramı bir ürəkdən alqışlayaq, Allah onun ürəyini var eləsin ki, bu gözəl musiqiçilərin ətrafından burada qəşək məclis qurub. Allah bu gözəl günümüzü bizə çox görməsin, hamımızın qapısında xeyir gələk. Allah böyüklərimizi var eləsin, burada böyük sənətkarlarımız əyləşib, Allah can sağlığı eləsin hamısına. Hamısı ayrı-ayrılıqda öz sənətini sözün demiş musiqiçilərdə, Allah var eləsin sizləri. Xanlar müəllimi bir ürəkdən almışlayaq, gözəl gün də bizim yanımızdadır. Ehtiram, səni 100 yaşa qardaş, Allah sənin canını sağlığı eləsin, sən bu az müddətdə yaxşı dostlaşına qazanmışsan. Allah sənə can sağlığı versin. Buyur, ürəyi sözlərimi sən dedin. Çox sağ ol, qardaşım, mətdarım sənə, mənim gözəl sənə yoldaşım. Həvələ, akşamımız xeyir olsun, xoş gördünüz sizlərə, gözəl musiqçilər. Hamımızın adını salamıram, hamısının məlumdur, kimdir. Öpürəm sizləri, çox sağ ol, dəvət edib gəldiyinizə qədər. Minnətdarım, bu kiçik yaşında sizlərin hörmətini, ibrətini qazanmışam. Və bundan fəxr edirəm. Belə böyük sənətkarlar, canlı xərif edirəm. Mənim kiçik can, yaşım can, mənim sözümə buyruq gəlirəm. Fəxr edirəm sizlərə. Qarşınızda baş əyirəm. Xoş gəldiniz, neş olsun. Sağ ol, ehtiram. Allah sənə canı sağ ol versin. Ürəkdən alqışlar gəlsin, qardaşımızın şərəfinə. Allah sizin canınızı sağ olsun. Vali, sən bugün bu gözəl məclisdə əziyyət çəkirsən. Ha, əziyyət çəkən qardaşlarındansan. Allah bütün əziyyət çəkən qardaşlarımızın canını sağ olsun. Həmişə belə gözəl günlərini görüşün. Xanlar müəllim, gözəl məclisimizdə iştirak edir, yenə deyirik. Onun musiqi tövbəsi bu gözəl məclisə eşi deyil. Birinci böyüklərimizdir inşallah. Allah böyüklərimizə can sağlığı versin. İnşallah xanlar müəllimdən sonra maşallah nağara ifasılarımız. Armon. Mən də gəlmişəm, Elçin qardaşımız, müğəndi qardaşımız buradadır. Mən də gəlmişəm xanandaların adından.
bunu təbrik eləməyi. Xanlar əmrindən sonra bir kuflet muğam deyərəm sizə. Allah sizə var olsun. Thank you.
Thank you.
eləsin, Allah səni bizim üstümüzdən əskik eləməsin, Allah xoşbaxt eləsin bu gözəl qardaşımızı. Bir daha Allah hamısını canı sağ eləsin deyirəm. Allah sizi kanlar verin, bizim başımızın üstünə əskik eləməsin, Allah böylərimizə can sağlığı versin. Gəlin davası, təbii ki, deyə Allah sizlərə var edəsən. Ölkəndə musiqiçilər yoldaşlar, Allah'ın özü var edəsən. Yavrı sizlər üçün dostluğa qarqlaşdıq al. Thank you.
Thank you.